Lalə bu evdən gedə bilməz. Niyə? Çünki Lalənin bu evə nənəm yox, mən gətirmişəm. Lalə ilə mən... Lalə ilə sən nə? Kənan... Lalə ilə sən nə? Demək ki, mən düşünən olub. Hə. Ona görə də məcbur qalıb Laləni evə gətirməli oldum. Bunu nənəm də bilir. Nənəm nəşər kəsdi, nənəm dedi ki, Lalə bu evdə qalsın. Ona görə də Lalə bu evdən gedə bilməz. Sən başa düşürsən bu nə deməkdir? Sən nə danışdığını başa düşürsən, hə? Bilirəm. Amma məcbur qaldım, nə edeyim? Necəni məcbur qaldım, hə? Necəni məcbur qaldım? Kənan... Sən nişanlısan, başa düşürsən, sən nişanlısan. Sən bugün sabah xalqın qızı ilə evlənəcəksən. O qız, Lalə, bütün bunları bilə-bilə bu evə gəlib, hə? Onun heç bir günahı yoxdur. Onun gedəcək yeri yox idi, mən də təklif elədim, bizdə qalsın. Kənan. Bax, sən mənə düzünü de. Söz verim, ikimizin arasında qalacaq. Hələ də Laləyə qarşı nəsə hissim var.